İstəyirəm öz vətənimin gedim torpağına. Bax belə bircə dəfə çatam elə orada ölsəm dərdim yoxdur. Gözləyirəm bu dəqiqə qayıdam torpağıma. Öz yurdumda, öz yuvamda, öz məskən saldığım ana torpağımı mən ürəklə o prezidentin canına can sağlığı arz edirəm. Prezidentimin canına sağlığı istəyirəm. Yurdumda, öz yuvamda xeyirli gedim. Mən bu balama toy edeyim.